Gel ay Seyran kişi, gel xəbəri sənə doğuş versin. Sizdən razı olsun. Çox sağ olun. Sağ olun. Mən duayım yaşamasın, mən niyə yaşayırdım ki? Al bu çiçəklər sənin. Bunu Doğuş bəy mənə gətirib, mən də sizə verirəm. Siz bu çiçəklərə layiq anasınız. Balanız üçün mücadilə verdiniz. Əyləşin və... Ay Seyran kişi. Xəbəri gələk, Doğuş xəbəri birlikdə verək, məni öldürəcəkdi. Bu İqır kimdir? İqır, Klaranın oğlu. Klaranın oğlu, onlara sən baxmısan? Bəli. Amma indi gör nələr var, ey. Gəlsin, Skype bağlantımız. Mənim adım İndiradır. Sizə qısaca öz hekayəmi anlatmaq istəyirəm. Mən atamı axtarıram. Atamla anam 1989-cu ildə tanış olublar. O vaxtlar anamın ilk evliliyindən bir oğlu və bir də qızı varmış. Bacım Madina 7, qardaşım İqır isə 3 yaşındaymış. Onlar birlikdə yaşamağa başlayıblar. Atam anamı da götürüb, Aktao qəsəbəsinə köçüb və orada işləməyə başlayıb. İş yerindən atama 2 otaqlı mənzil veriblər. Bir müddət sonra atam mənə naməlum olmayan səbəbdən anamla ayrılıb vətəninə geri dönüb. Anamın dediyinə görə atam gedərkən onun hamilə olduğunu bilirmiş. Anam atama məni dünyaya gətirməyəcəyini desə də sonradan fikrini dəyişib və 1992-ci ildə mən doğulmuşam. Ata, səni görənlər hamısı mənim sənə çox bənzədiyimi deyirlər. Körpəlikdə saçlarım eynən səninki kimi qıvırcıq olub. Ən böyük arzum səni görmək, tanımaqdır. Ürəyimdə sənə deyiləsi o qədər sözlərim var ki. Skype. Ay Seyran kişi, bu sənin qızındır. İndira, xoş gördük səni. İndira, İndira. İndira, xoş gördük səni. Biraz küçü. Bir de şok oldu he. Böyle bir kızınız yoktu. Seyran ki. Ne, siz ne iniyorsunuz ki? Valla şoktadır yazık kişi. İndira, ben İqırı indi deyirdim. İqır hanı. Bir onlar da bilirler mi ki onlar sen? Senin atan. Он уехал на вахте, его сейчас в данный момент нету просто. О, burada yoktur. Ama onlar bilirler de senin atan. Madina не смогла выйти на связь. Anan çok yaxşı danışır. Senin kardeşine, senin ailene necə baxıb bu ki? Sizin haberiniz vardı bundan? Yok. Ve sonunda belki hiç değil, belki genetik analiz. Biz belki öyle analiz. Да, она все время рассказывала только хорошее. Я всегда хотела найти. Belki analiz verin. Встретиться, посмотреть. Evde ben dedim ders. Yok ama ben neyini sen evde bunu kovacaklar. Bir dakika da ben mesela ben meseleni bu taraflara aparırım. Siz neyinirsiniz? Ay doğru sen neyinirsen gelmişsin burada karışıklık salmaya. Karışıklık salmaya gelmedim de eğer kızıysa yani tabii ki de sahip çıkacak. Evlat evlattır ya. Yaş önemli değil ki evladım. Ben ne diyeyim? Gelip hanımı aldadım. Hayanet herif yine orada kız koyup gelsin. Evladın suçu ne? Yok. Burada oturum orada. Ben burada tek ne diyorsun? Kabul ediyorsun? Kabul ediyorum elbette kabul. İndira, kabul ediyor seni. Der ki, ay Allah, bir söz dedi. Ben indi, hanımından kahiş ediyorum. Rica ederim ki, bak ha, akşam kişiye birden ne söylesen, ele bilmem öfsüme gitmişim, gelip kapını döyeceğim. İndira seni burada gözlüyürük. Он не знал, да? Я думала, он знает. О, bilmirdi. Der yani atan bilmirdi. Bilmirdi. Da bilsen aktarardın. Bilseydim aktarardım. Deyir ki bilsem aktarardım. Yavaş, rahat. Yaxşı, onda bir əlaqə qurun. Get bir, da bir söz deyə bilmirsən. Bu dəqiqə indi yığır səni. Çünki mən çıxıram, bizi çöldə gözləyirlər. Mənim üçün balalarım gəlibdi. Xaraşa da. Getmək də istəmirik. Bayaqdan gəl burada. Deyərəm, şoktasan. Öldürmə, xahiş edirəm. Kişiylə işiniz olmasın. Gördün, necə axtaranlar var. Get, get. Bir daha gedəndə deməyin ki, bizi kim axtaracaqdı. Bizi gözləyən var.